Salam xanım. Salam. Mühazirə hansı otaqdadır? Nə mühazirə? Kreativ innovasiyalar üzrə. Siz deyəsən səhv gəlmisiniz. Bir də salam Rafil müəllim, necəsiniz? Çox sağ olun, pis deyiləm. Mənə tədris mərkəzində dərs almışdı Şəllə xanım, inspektorlara seminar keçməyə. Amma burada heç kim... Mənim, siz narahat olun. Siz gedin evə, dincəlin. Sabah mən sizə hər şeyi başa salacağım. Yaxşı, oldu. Sağ olun. Yaxşı, sağ ol. Bağışla deyiləm. Təzə müavin göndəriblər. Elə yorur adamı. Hər şeyi başa salmaq, izah eləmək lazım gəlir. Mədəni şəkildə yola sal getsin. Sənin əlində heç nədir ki? Birini yaxşı qarşılamaq o qədər çətin deyil. Çətini onu düzgün yola salmaq. Amma yaxşı ki, sənin kimisi çıxmayıb qarşıma. Bilmək olmazdı kim kimi yola salardı. Oy. Rafa da özündən başqa kimisi tərifləyərmiş. Sensasiya. Əgər araşdırsaq, görərik ki, sən məndən də çoxunu yola salmışsan. Mədəni şəkildə. Sənin kimi dostların kömək ilə. İndi yenə kömək lazımdır. Krotik. Yenə kim düşüb sənin qara siyahına? Obyektimin iki adımında bir qız şirniyyət sıxacım. Kimin adamı? Heç kimin. Mən illərlə can qoymuşam. O obyekti şəhərdə ən tanınan yerə çevirmişim. İndi niyə görə kimisi gəlib əli ağıma dolaşmalıdır ki? Yəni o qədər yaxşıdır keyfiyyəti? Bilmirəm, dadına baxmamışam. Amma həm burada, həm də xaricdə çoxlu kulinariya festivalında iştirak edir. Bir-iki dənə mükafat alıb. Sonra internetdə yaxşı PR qurub. Sağlam rəqabət inkişaf yaradır. Ağıl öyrətmə də, Rafa. Özün bilirsən ki, mənim o qədər başqa işlərim var. Bütün fikrimi bura qoya bilmərəm axı. Qısası, həmişə olduğu kimi, gərək sən sinəni verəsən qabağa. Yolla salaq getsin. Mədəni şəkildə. Ay, sağ ol. Boş yerə sənə Rafa sniper demirlər ki. Kimisi hədəfə alsan, salamat qurtara bilməz. İçindədir. Həmişəki kimi. Deyilə, lazım deyil. Biz axı dostdur. Yaxşı da, Rafa, naz eləmə. Yaraşmır sənə. Bu dəfə də hər şeyi hazır eləmişəm. Bir aydır hər yerə şikayət məktubları gedib. Sizə də göndərilib. Qonşuların çoxsaylı etirazları, məhsulların keyfiyyətindən müştərilərin şikayətləri plan. İndi isə növbə snayperindir. Göndər inspektorları, canını alsınlar. Birdən heç nə tapa bilmədilər obyektə onda necə? Narahat olma, tapacaqlar. Güllələrini hazırla. Bu dəfə sənin xətrinə ora qızıl güllə göndərəcək. Onda sənin sağlığına. Ha? Mənim sağlığıma. Bax, ay
olsaydım bu köyün eylərinin hamısını özəllərindən sənin üçün seçib almışam. O birisilər daha yuyub ütüləməkdən tülpərdəyə dönmüşdür. Bu da təzə ütüdür. Köynəsinin gözləri tutulmuşdu, buxar vermirdi. Aa, bu qastıkları da mən almışam, ey sənin üçün. Mən özüm seçmişəm. Necədir? Geyinərsən kostümünlə. Daha sən vəzifəli adamsan, ey sən daha geyinmə keçinmə fikir verməlisən. İki dənə də kostyum almışıq əntiqə. Biri qara, biri boz. Tosterə götürdüm. Tosterə götürdüm. Səhər-səhər xoşlayırsan, axı tostdan çörəklər çıxır, bu turu bu da yeyirsən. Bundan sonra özüm sənə üçün hamburger düzəldəcəm, səhərlər yeyib gedərsən işə. O kafe restoranlardakı kimi. Aydın, aydın. Hələ təzə ət çəkən maşın da almışıq. 3 aydır o birisi xarab olub, atova düzəltdirib qutara bilmirdim. Ay arvad, sən onda demədin. Motoru xarab idi, o düzələn deyildi. Aydın, bax. Sən üçün rəngbərəng qalstuklar da çeşdik. Hərəsi bir kostyumun üçün. Qəşən-qəşən taxarsan yaxşı. Mikrovalnovka da almışıq. Can rahatlığı deyə. Hə, yoxsa yazıq qızlar əldən düşmüşdülər. Hələ bu. Bu da ki, ayaq bat. Nədir? Az başqa şeydir. Doğrudan bu nədir belə almışıq? Epilator da bu. Nə? İki saat tükəndi sənin başa salmadın. Bu ayağın üzün tüklərini zatlarını qopartmaq üçündür. Təmiz yadımdan çıxmışdı. Ver mənə aparım elədim istədim. Avrım getdi Teymurun yanında. Avrım getdi mənim. Bu nədir belə? Kombayn. Pambıq da yığacaqsınız? Yox e, ay ata. O mətbəx üçündür. Mətbəx kombaynıdır. Onun proqramını düzüb qoşursan, evdə əlvə nə gəldi, basırsan mıncına. Sənin üçün kəsir, doğrayır, soqun çıxardır, suyun çıxardır. Yuğur, kəsir, mikser eləyir, verir sənə. Hər oyun çıxardır. Görürsən, aqsaqqal Texsi xanım. Görürsən, gəl biz belə eləyək. Bunların ikisini də boşuyuruq. Oh. Hər yə bir dənə ondan aldıq. Bizi neyin redırdırı, hə? Boşanmağı sənə göstərəcəm necə olur, ha? Yaxşı, ay bala. Bu texnika ki, belə inkişaf edir. Sabah bir də gördün, elektrik arvat da düzəltdilər. Var da, robot qız var da, görməmsən? Var. YouTube-da var, mən sənə göstərərəm. Satışa da veriblər ki. Yaxşı dama var. Figurası necədir? Qısırmışdı, hə? Ondan sonra sənin figurasını izləyəcəm. Deyəsən, qabiyanla televizorda gətirdilər. Təkliyini göstərəcəm. Qabiyan da almışsınız? Hə, nədir? Neçə illərdir əllərimiz qabar olmuşdu. Yaxşı, bunları başa düşdük. Belə çıxır ki... Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Bundan sonra bu evdə hər bir işi bu dəmir-dümür görəcək. Elə deyil? Yaxşı. Bəs onda siz bu evdə nə edəcəksiniz? Sağ ol, qardaş, sağ ol. Siz xanımlar nə iş görəcəksiniz? Mən deyim də nə edəcəklər? Bunlar seriala baxa-baxa bütün günü yeyib içəcəklər, kökələcəklər. Kökələndən sonra da nə edəcəklər? Deyəcəklər, gedək trenajor olaq. Trenajor alandan sonra başlayacaqlar evdə məşq edəcəklər, arıqlayacaqlar. Ha, sən nə danışırsan? Gör belə dəhşət arığı idilər axı bunlar. A, mən səni öldürəcəm. Ay, çox oldu ağzı. Ha, səni demirəm. Ha, nə növbə deyirəm. Allah. Nə deyirsən ya sən? Bəs nərim nardadır? Hə, qızlarla parka gəzməyə gedib. Səbir çatmadı da nərimin. Təzə aldığı iPhone ilə loğalanmalı idi ya yox? iPhone da almısınız? Yaxşı da, sifətimi belə turşutma da. Belə eləyəndə rəhmətli babam bala Kərimə oxşayırsan. Neçə illərdir uşağın arzusu idi. İmkan eləyib ala bilmirdik. Bəs indi hansı pullar almışsınız? Kreditdir də. Yavaş-yavaş ödəyərsən. Narahat olma ki də. Əsas budur, sənin işin düzəldi. O cürünə işə düzəlmişsən. Bizim üçün də elə biyəndə kim üçün eləyəcəksən? Hə? İzuyaya bu evə də əl gəzdirsək əla olacaq. Mən nə hayda, siz nə hayda. Nərmin bizi niyə çağırıb ki, bura? Bilmirəm. Dedi, çoxdan da oturmuruq, görüşəyə oturaq. Yoo. Mən bayaq oturmuşam axı, taksidə gələndə. Gül kimi evdə pamuk oxuyurdum da. Kimi? Orhanı deyirəm. İyi, Orhanın adını çəkmə də.
Türkiye gedəndə söz verdi ki, hər axşam mənə yazacaq, amma yazmadı. Ay qız, o Orhan yox. Aa, Nərmin, necəsən? Şükür gəldi. Şükür? Hani hardadır? O şükürü demirəm. Elə bildim buradadır. Onsuz da ayrılandan sonra hamı şükür görürüm. Yaxşı, görüşürük de mən tələsirəm. Yaxşı oldu. Görüşürük. Ged olma, davay, hələlik. Qızlar, salam. Salam. Necəsiz? Yaxşıyıq. Nə yaxşı çağırmışsan bizi, nə olub? Eşinə, bugün keyfim əladır. İstədim sizlə bir yerdə oturum. Həmişə siz çağırmayacaqsınız ki. Dura, hara baxırsan? Ayda güldü. Deyəsən, xoşu gəldi məndən. Oyda, təzə telefon, özdə iPhone. Hardan tapmışsan ay qız bunu? Mağazadan. Ver baxın. Birdən yəs axtarar ey. Ay qız, qardaşım alıb. Hə, o təzə işə düzələn qardaşın. Qardaşın təzə işə düzəlib? Hə. Hə, xəbərin yoxdur ki, Facebookda paylaşmışdı. Özdə nazirlər kabinetində müdür müavini qoyub. Nazirlər kabinetində? Ay qız, nazirlər kabinetinə yox ey. Nəzarət komitəsinə. Hə, bildim. Bildim, hə. Nərmin, mən bilin sənin qardaşının elə çox yaşı yoxdur axı. Nə yaxşı onu müavin qoyublar. Aa. Qardaşımın nəyi əksidir ki? Xaricdə magistr oxuyub, elmi işini yazıb, 4 dil bilir. Onu götürməyib, kimi götürəcəydilər ki? Hə də, yəqin universiteti bitirən kimi sənin yanında işə götürər. Ay qız, yox mənim orada nə işim var bütün günü kağız kağızla nəlləşim. Mənim onu hövsələm çatmaz. Nə danışırsan, abisi? Sənin qardaşın o boyda yerdə işləyir, sən burada naz eləyirsən. Ağlın olsun, istifadə ilə qabağa get. Bu fürsət hər adamın əlində düşmüş. Sən yer və mən olsaydım, deyərdim ki, universiteti bitirən kimi məni də yaxşı bir yerdə işə düzəltsin. Diplom işimi demək olar yazmışam, ingilis dilini bilirəm. O gün də kafedralı rəhbərimiz məni ilə təriflədi ki, dedi ki, sən belə davam eləsən, sənin qırmızı diplomun hazırdır. Aa, həy, o gün mənim diplom rəhbərim də səni mənə nümunə göstərmişdi. Görürsən? Düz deyə bir xeyli hissəsini yazıb bitirmişəm, sadəcə biraz sonu qalıbdı. Nərmin, qardaşımın vaxtı olar mənə biraz kömək eləsin. Həm mənim ixtisasıma uyğun yerdə işləyir. Niyə kömək eləmir ki? Mən deyərəm, başa salaram, nə lazımdırsa kömək eləyəcəksin. Nə yaxşı. Onda gələn həftə görüşəndə gedək yanına. Mənim üçün heç bir problem yoxdur. Dura, gələn həftə işin olacaq sənin. Ay qız, biz buradayıq. Bayaqdan sənə fikir verirəm. Yaman fikirlisən. Nəsə olub? Yox, elə bir şey olmayıb. İdarədə vəziyyət necədir?
İlk baxışda hər şey yaxşıdır. Fikirlərimi dinlədilər. Dedilər ki, əllə verib bir yerdə çalışarıq. İdarənin işini yeniləşdirərik, amma... Nə amma? Elə bir namı qeyri-səmmidir. Dildəki sözlərindən baxışlara heç düz gəlmir. Düzdür, dediklərimi təsdiq edirlər, amma ciddi almırlar elə. Hamı pasivliyi içindədir. Bilirsən, o... Mən sizin o idarəyə biraz bələdəm. Sabir müəllimi də çoxdan tanıyırım. Doğrudan? Heç deməmişdim. İki gündür istəyirdim səninlə bu barədə söhbət edeyim. Amma gördüm, təkliflər üzərində yaman işləyirsən, səni işdən ayırmaq istəmirəm. Hə, 86-da Sabir müəllimi o idarəyə sədr qoydular. 2 ayın içində orada elə bir canlanma, elə bir yeniləşmə yaratdı ki, gəl görəsən, kişinin gözündə qorxu yox idi. İstər nazir olsun, istər zavod müdiri, raykom, partkom, heç kimə güzəşdə getmirdi. Xalqdan gələn şikayətlərin kökünə gedib çıxmayana kimi inadından əl çəkmirdi. Mən də onda həmkarlardaydım. Ara sıra iclaslarda görüşürdük oyunu. Amma indi yəqin yadında qalmaram. Bəs indi niyə o idarə belə pasivdir? Həyatdır da, bala. İnsanlar yaşlaşır, əvvəlki enerjisi qalmır. Bəzi adamlar da bundan istifadə edib, əl altından öz istədiklərini eləyirlər. Amma sən həvəsdən düşmə, bala. Heç həvəsdən düşmə, təslim olma. Həyat dəyişikliklər tələb edir. Düzdür, Asan. Haqlısan. Yaxşı, bala. İndi mən gedim. Sən də öz işinlə məşğul ol. Gecən xeyrə qalsın, oğul. Xeyrə qalsın. Gecən xeyrə qalsın. Bugünə kimi məni sənin kimi heç kim başa düşməyib. Çünki sənin gözlərinin içinə baxanda mən başa düşürəm ki, sən məni sadəcə dinləmirsən. Sən məni həm də hiss edirsən. Ona görə də mən sənə rahat, çox rahat ürəyimi boşalda bilirəm. Çoxları mənə deyir ki, sən nəyə görə heç bir filmə, seriala çəkilmirsən? Mən onlara başa sala bilmirəm ki, hələ mənə özümə uyğun bir obraz təklif olunmuyor. Həm də tamaşaçı bir simanı çox görəndə ondan bezir. İnsan gərək öz simasını satmasın. Həm də ki, mənə bir təklif gələndə, mən onu dəyərləndirirəm o vaxt ki, orada rejissor yaxşı rejissor olsun, senarist güclü olsun. Ümumiyyətlə, maraqlanıram bugünə kimi rejissorun işlərini, senaristin işini. Yəni, mən durub indi hər rejissorun işində də çəkilməyi özümə yaraşdırmıram. Gələk orada məni hər şey qane eləsin. Əgər xırda bir detal, ən kiçik bir detal belə məni qane eləməsə, çəkilmirəm. Nəyə lazımdır çəkilmək? Bilirsən, gərək bunu yadında saxla. Adam özü özünə birinci dəyər versin. Əgər sən özün özünə dəyər verməsən, onda başqası sənə nə dəyər verəcək? Bilə deyilmi? Bax, məsələn, götürək elə səni. Bax, təsəvvür elə ki, evdə oturmuşsan, televizora baxırsan. Hansı kanalı çevirirsən, mənim simamı görürsən. Onda mən sənə xoşuma gələrəm. Bilirdim ki, belə deyəcəksən. Bəs yaxşı, sənin bəs özünün ən çox sevdiyin aktyor, müğənni, aktrisa kimdir? İbrahim Borçalı. Ola? Hə, gəl Teymur, gəl. Yorulmayasan. Çox sağ ol.
Neyini sen? Teze şirin necə diye? Yine çatı be. Maşın zadı veribler. Ha, veribler. Yok, helele bir şey yoktu. Ha, darıxdırma özü. İnşallah o da olar. Esas iş meselesidir. Düzdü, o da düzeldi. Kalan xırda meseledir. Xırda mesele demişken, öz derdim yadıma düştü. Deyirəm, bizə bu ev meselem həll olunsaydı, heç mənim də derdim olmazdı. Demek olar ki, daş meselesini həll eləmişim. Bir balaca da sənin köməkliyə ehtiyacın var. Ama indi yox ha, indi yox. Sonra, bilmirəm sən də əl yetirərsən, ya yox. Narahat olma, əlimdən gələn ne eləyərəm? Doğrudan? Ha? Allah senden razı olsun. Bilirdim ya elimi havada koymarsan. Qayın belə olar da. Yoxsa başkaları kimi bir-birinin elinden tutulurlar. Neyse, ben çıxım gedim. Sen işləyirsən de mane olmayayım sənə. Yaxşı, görüşürüm. Bura bak, bir tane sana çay deyin. Ha? Yok, yok, çok sağ ol. Bir tane pür rəngi. Sağ ol, horuz quyruğu. İhtiyacı yoxdur. Bir tane balla zəncəfləri deyin. Oldu. Yaxşı, sağ ol, çok sağ ol. Eşittim teza mavin dilen gelip terliz merkezine ki inspektorlara ders desin. Öyle gitmeyine gitme. Ama inspektorlar çok balaca. 13 yaşında, 15 yaşında. Kişi 4 dil bilir de. Sağ ol. Sağ ol. Orada harici dilden ders de diyer. Düz dedi valla. Keş elə göndererler ora. Uşaqlara ders deyirdi. Burada da bizim əl-ayağımıza çox dolaşmazdı da. Yox, ben başa düşmürəm. Buna izah eləyən olmayıb ki, tədris mərkəzi icarəyə verilir. Niyə gediriyor o? Hədə. O deyə, öz də gəlir. İstəyirsən, soruş. Sürətli olsun. O üzünü görəndə nifrət eləyirəm ona. Sən canım, gəlin girək içəri. Mən də onu görəndə əllərim geçişir. Selam İzmanki. Sağ ol Bey. Ana mənim yaşım köynəyim varda da tapa bilmirəm. Nə deyir? Ha, deyir. Dünən milli komandamız, rəqib komandaya. Ey ay kişi, onu nə inirəm? Nə deyirsən ay bala? Yaşlı köynəyimi deyirəm, yaşlı köynəyimi hara qoymuşsan sən? Teymurun ad gününə giydiyini. Hə də başqa yaşlı köynəyim var mənim. Deyəm. Biraz tez elə də xahiş edirəm, getməliyəm. Ütüləməmsən bunu? Eləmə də belə də anad. Tez ütülə xahiş edirəm. Elə-elə qırış qalmasın üstündə, yaxşı? Yaxşı, indi ütüləyərəm. Arvad, o hara hazırlaşır belə? Kinodan çağırıblar. Həftə 8, mən 9 kinoya çəkilir, ortada da bir şey yox. Olacaq da, nə olub ki? Şey olsun da, mənə nə? Sen de bir kazan su koy. O gelene kimi kaynasın. Akşi. Suyu ne indirsen? Hiç. Onsuz da horuzunu verecekler koltuğuna. Yola salacaklar. Sen de horuz da kesersen pişirersen yiyerek. Hı? Elden gedirsən de mənim uşağımı həvəsdən salmaqdan ötürü. Her defa elə belə bəd ağzımı açırsan ki uşağımın işi alınmır. Güya mən deməsəydim, sən uşağın gedib Rasim Balayev olacaq. Ana, bir dənə köynəyi tüləmək nə yaman uzun çəkdi axı? Hazırdır. Necədir? Ver görüm. Pis deyil.
Salam Rizvan dayı. Ay, salam mələküm mənim oğlum. Təki sən yaxşı ol. Sağ ol. Mənə nə var, e? Qoca kişiyəm, bir gün eləyəm, bir gün belə. Sizin elə gələcəyiniz qabağdadır. Eşitdim, dünən dərsi getmişsiniz. Hə, siz oradan bilirsiniz. Siz teleqraf xəbər çatdırır da. Hə, getmişdim, amma orada inspektor filan yox idi. Ancaq uşaqlar idi. Düzü, ilk dəfədir belə şey görürəm. Siz elə çox şey görəcəksiniz. Qoy biraz bax keçsin. O sizdən qabaq ki, mavim vardı ya. Rizvan kişi! Sabahınız xeyir. Deyirəm, səhər-səhər gülləri sulamısan. Ərə, istəyirdim suluyum, gördüm çayım soğuyur. Dedim, qoy çayımı içeyim, sonra gedib gülləri suluyam. İçdin, onda gedişindən var. Rafiq müəllim. Bəli. Dünənki məsələ qaranlıq qaldıq mənə. Siz niyə belə narahat olursunuz? Gedin öz kabinetinizə. İndi harada olsa Sabir müəllim gəlməlidir. Onu qarşılayın. Sonra gəlin sizin kabinetinizə oturaq. Ətraflı söhbət edin. Yaxşı? Yaxşı. Gedin. Rizvan kişi. Bəli, Rafiq mənə. Sən dil uzunluğu verirsən. Əyyo, Rafiq mənim, siz nə danışırsınız? Əyyo, biz Noruz bayramına danışırdıq. Hə, deyirlər, bu qozun qiyməti bayramda necə qalxıbsa, daha aşağı düşmək istəmir. Allah keçsin bu alverçiləri insaflı. Sana qoz lazımdır. Yox. Mən qozunu yiyinirəm. Davlenim yuxarıdır. Get. Güllərini sula. Əbdül kişi, təbrik edirəm. Eşitdim, oğlum böyük bir idariyə mavin gelib. Hə, çox sağ ol. Nə yaxşı, o nə idarə edirlər? İctimai Nəzarət Komitəsi. O Sovet vaxtı Xalq Nəzarəti İdarəsi yox idi. Həmən təşkilatdır, adını dəyişiblər. Narodni kontrol. Hə, Əbdül, sənin oğlun orada revizor işləyir. Hə. Mən o vaxtı mağaza müdürü olanda gəlib mənə ilişirdilər. Yəqin bir zibilin olub da, ona görə gəlib ilişiblər də. Nədir? Elə bilirsən ki, heç kim heç nəyi görmürdü. Südə su qatırdınız. Pesoku nəmə eləyirdiniz ki, tərəzidə ağır gəlsin. O tərəzinin də başına 1000 dənə oyun açırdınız. Gərək elə onda hamınızı tutub basaydılar içəri. Yaxşı. Sizin kimilərə Stalin lazım idi, gülləni qoyaydı alnınızın ortasında. Elə sizin kimilər dağıtdı da bu Sovet hökumətini. Yaxşı, şəkərin qalxar, sakit ol yine, nəş, yaxşı da ama. Oğlum, nə xəbərli? Of. Tamam, eşidir. At görün.
Abdülkişi deyirəm, yaqın oğluva görə buraları təmir eləyərlər də. O boyda vəzifənin sahibidir. Olar, o da olar inşallah. Əşi, yox, onlar dahi burada yaşamazlar. Abdülkişi, yəqin oğlum bir iki aya evdə alır, hə? Daha bu məhəlləni bəyənməzsiniz. Yox, yox, sən nə danışsan? Mən burdan heç yerə köçən deyiləm, burada qalacaq. Ağlın özüvə getməsin, O vaxtı biraz pul qazanmışdı. Buraları bəyənmədi. Atdı buraları, çıxdı, getdi. Deyilən, nə oldu? Nə oldu, Tutdular hamısını əlimdən aldılar. Bir də gördük, bu da atdana təzdən qayıdıb gəlib üstümüzə. Yaxşı, sən də çox üstünə getmə də. İndi bir iş də olub da, yaxşı da. Sənin də dərdin sərin, elə mənəm. Nədir? Bəlkə səhv deyirəm. Bəlkə düz deyirəm. Ayşı, dayan, dayan, hara gedirsən? Qoy, Abdül, cəhənnəm olsun. Bir söz dedin. Qoy, getsin, Buna bax. O vaxtı təzə mağazaya müdür keçən kimi bunun burnu qalxdı yuxarı. Adamca sahib eləmirdi. İki dəfə getdim bunun yanına. O qapının ağzında avçarka kimi bağladığı o katibə məni içəri buraxmadı. Cavan arvadam. Atdı burada xəstə ata-anasını, vurdu o arvadı qoltuğuna, baş götürdü, çıxdı, getdi. Deyinən sonra nə oldu, Tutdular əlində nə var idi, hamısını aldılar. Arvadı da baxdı, gördü, pulu zadı yoxdur. Daldan buna bir qəşək təpik vurdu. Bir də gördü, suyu süzülə-süzülə qayıdıb gəldi bura. Yaxşı, yaxşı. Sakit ol, sağ ol. Sakit ol. Yaxşı, öyrənmişsən, onda keç otur. Elə mən də sizin yanınıza gəlirdim, Rafiq müəllim. Keçək içəri. Gəl. Gedə həyətdə danışaq. Yaxşı. Bilirəm nə soruşacaqsınız. Dünən tək deyildim, ona görə danışa bilmiyordum. Tədris mərkəzi çox aktiv işləyirdi. Komandar müəllimi ora müdür təyin eləyəndən sonra işin başını buraxdılar. Bir müddət sonra gördülər ki, seminarlara inspektorlar gəlmirlər. Yavaş-yavaş otaqları komandar müəllimin nəvəsi icarəyə götürdü. Nəvəsi? Ha? O şirkət komandar müəllimin nəvəsinindir. Onda belə çıxır ki, bütün seminarlar kağız üzərindədir. Bəs nə qədər qonorar yazdıraq? Adamların maaşı azdır. Üstünə biraz gəlsə, burada nə pis işi var ki? Sabir müəllim özü tapışır. Axı, o tədris mərkəzi bizə lazımdır. Biz inspektorlara seminarlara keçməliyik. Başa düşürəm. Çox gözəl başa düşürəm. Amma nə qədər ki, komandar müəllim orada müdürdür, heç vaxt olmayacaq. Onu da Sabir müəllim qoymaz yerindən tərpətməyə. Cavanlıqda Sabir müəllimin rəisi olub. Çox köməyə dəyib ona. İşdən çıxarılandan sonra Sabir müəllim də götürüb yanına işə. Bəs sədir görmür ki, o heç bir iş görmür. Niyə irad tutmur? Rəhmətliyin oğlu, 80 yaşında adama nə irad tutacaqsın? Bəs siz nəyisi dəyişməyə çalışmamışsınız? Çalışdıq. Çox çalışdıq. Amma Sabir müəllim yalnız bir şərtlə razılıq verdi. Dedi ki, nə inirsiniz eləyin, öz ərzəsini yazsın, mən ona heç nə deyə bilmərəm. Biz də nə qədər çalışdıq, ərzəsini yazdıra bilmədik. Bax, deyirəm, sizi yuxarıdan göndəriblər də. Sözünüz keçərlidir onların yanında. Bəlkə siz cəhd eləyəsiniz, bu məsələni həll eləyəsiniz. Hə, mütləq. Mənim innovativ təkliflər paketimin içində tədris mərkəzindən bağlı ideyalar çox. İlk olaraq elə oranı dirçətmək lazımdır. Biz çox çalışdıq, bacarmadıq. Bəlkə siz də alınlar. Bir də o tədris mərkəzinə bizim Aysel xanımı göndərsək, mənə elə gəlir ki, çox yaxşı olar. Yenidən dirçəldər o tədris mərkəzini. Gənc, enerjili qadrdır. İndiki tutduğu vəzifəsində
aktif faaliyet için hele bir geniş meydan yok. Ha, yaxşı fikirdir. Məşğul olaram bu işlə. Yaxşı keçək içəri. Siz gedin, mən biraz hava alım. Yaxşı. Götürürsen Ağa Rəşidi de gedirsiz sədrin yanına. Deyirsən ki, təzə müavin komandar müəllimi qaralayıb onu işdən qovmaq istəyir və Ayseli onun yerinə qoymaq istəyir. Qoy Axsaqqaldan müğayyət olsun. Hı-hı. Hə də, biraz da orasını burasını özünüz bəziyərsiniz. Birinci dəfə deyil ki, yaxşı, yaxşı. Buna yalnız belə lazım. Abala, bəsli tullandın da. Cəmaat köçdü yer səsindən. Rövar, gidiş. Ged gör kimdir qapını döyür. Yəqin qardaşındır. Gəl. Nə olub, bir salam ver də. Eşittim seni başlığa kabul edibler. Özde Angelina Jolie ile tərəf müqavili olacaqsan. Ne oldu oğlum? Çektiler seni. Yox, ey ana. Senarisi xoşuma gəlmədi. Xarakterim uyğun deyil idi. Üzr istəyirəm, bir dəqiqə obraza girim. Başlayıram indi, olar? Gir, gir. Çox sağ ol. Sən heç vaxt onu mənim əlimdən ala bilməyəcəksən. Bizim... Mən üzr istəyirəm, gözüm sataşdı obyektivə. Onlar bir dənə də... Başlayayım, obraza gir, baş, hə. Buyur, buyur. Sən heç vaxt onu mənim əlimdən ala bilməyəcəksən. Bizim sevgimiz Fərhadla Şirin, Romeo ilə Julietta. Kifayətdir. Kifayətdir. Necədir müəllim, bəyəndiniz? Qəbul olundum? Yaxşı oğlan oxşayırsan. Çox sağ olun, Allah köməyiniz olsun. Amma səni baş rola çəkib, bu yaşımda özümü cəmaatın yanında biabır eləmə fikrim yoxdur. Bəs, axı... Sən gəl belə elə. Nə bizi incir, nə də özü incir. Ged özüvə, başqa iş tap. Yaxşı? Ged. Ona görə də indi imtina elədim də, alınmadı. Həm də təkliflər bir deyir, iki deyir. Maşallah, gündə bir təklif gəlir. İndi onlardan birini dəyərləndirib çəkiləcəm. Sən heç yalan danışa bilmirsən. Artist necə olacaqsan? Az kəs görüm. Nə deyir? Düz deyirəm də. Mənim gözəl balam. Qəşəng balam. Yəqin açmısan, hə?
Yemek kızdırım yiyirsen. Yok ana. Biraz yatacağım. Ha, git yat git yat. Belki yuxuda zatta gelersen. Oscar zadalmısan. Çıxışsa deyelim teşekkür eləyirsən. Ladies and gentlemen. Thank you very much. Yanasan sen hele. Elimi değiştirem ana. Ana çık elimi. Yine alınmadı ha? Yok, senaryo hoşuma gelmedi. Onsuz da sen içeri giren kimi ben her şeyi başa düştüm. Nermin düz deyir ana. Benden hiç vaxt aktör olmayacak. Sen ona fikir verme. O hemşe ağılına geleni danışır. Niye böyle olur hanım? Niye benim hiçbir işim alınmır? Ele bilirsen ki ya, meşhur olmak, aktör olmak asandı. Bak, ele bu aktörler. Ele bilirsen, kinoya gedən kimi çekilirler. Kurban olurum sana Aybala. Bir de senin ne yaşın var ki indiden burnunu sallayırsan? Mən uşaq deyiləm ana. Benim yaşımda Robert 18 filme çekilmişti. DiCaprio'nun neçə dənə mükafatı var idi. Tom Cruise'u da bütün dünya tanıyırdı. Onlar kimdi? Hey ana. Gerek mən elə o vaxtı kardeşimin ixtisasını seçerdim. Ay qırışmam. Kardeşini vəzifəyə koyublar diye sen de həvəsləndin. Ona göre demirəm ana. Bezmişəm imam. Mən nə vaxta qədər belə lazımsız bekar olacağım. Mən də bir işin ucundan tutmaq istəyirəm də. Bilirsən də sən, bilirsən ki mən nə qədər aktör olmaq istəyirəm. Gör mən nə qədər arzuluyuram ama mən heç nə eləyə bilmirəm ana. Heç nə eləyə bilmirəm. Başa düşürsən? Ben olarım sana. Sabrele. O gözü görünmez bir gün sen yüzüme kapı açacak. Bak. Bak. Bir de göreceksen ki. Hop. Ulduz oldun. Par par parıldadın. Bu ana yüreği diye. Ne diyeremse mütlak olacak. Mütlak olacak. Təsəvvür eləyirsən ana. Məni baş rola filmə çəkiblər. Hər yerdə də mənim şəklimi vurublar. Dəvətnamələr də paylanılıbdı. Gəlirəm evə, hamınızı götürüb gedirəm qalaya. Çoxdan da qalaya getmirik. 50 dəydi küsüb ey bizdə. Gedib ona da baş çəkərik. Ana mən filmin qala gecəsindən danışıram. Nə olsun? Ay oğlum, qurban sənə. Qalaya da gedərik, Türkana da gedərik, Qobuya da gedərik. İstəyirsən bizi Hörsana apar. Tək ay bala, qurban olum sənə. Sənin üzünə qapı açılsın. Mənim bir dənəm sənə qurban olaram balamma. Mənim canımdır bu, bir dənəmdir bu. Deyirəm ki, Sabir müəllim, sizə qurban. Sən insanda bir sifətə baxın. Her üç günde el işe çıktığı, o boyda kişinin ayağının altın kazmağa başlayıb. He, daha diyen yoktu ki, kamandar müəllim nazir işleyende sen hele qaraçoxda otururdun. İndiki cavanlarda bunu başa düşmek için qanacaq yoktu. Atası yok, babası yaşında kişidir. İndi hamı bilir ki, tədris mərkəzi bizim için vacib deyil. Çünkü ondan da vacib işlerimiz var. Ama bu gelen günden değil ki her şeyi tedris merkezinden başlamak lazım.
Sen kurban eleme tembelliği. Durum gedim tədris mərkəzinə. Bir-bir otaqları gəzeyim. Baxım. Özü gedib. Ha, gedib. İndi də deyir ki, sədrə təkid edəcəm. Kamandar müəllimi təqaüdə göndərib, Aysel'i qoysun ora. Gənc, kreativ, kadırdır. Nə bilim, savadlıdır. Onun başına hava gəlib. Mən bir dingiliş qırışırım. 50'lik dostumu bana vereceğim. Gençlikten onun mənə illerle yedirdiği çörek burnundan gelir. Sabir müəllim, size kurban. Bak, bu işığa kör baxım. Bunları hamısını eləyən o kızdı. Aysel. Evvelki mavim vardı ya. O da gelenden bir hafta sonra onun kulağını doldurup çekti özüne sarı. He, iki boynuz olup hücum çektiler böyleğin üstüne. O mavinde, bak size kurban, hemşire ne değildi? Tedris merkezini Aysel'e tapışırmak lazımdı ki oranı kaldırsın. He, daha denirdi ki bu ştanga değil ey senin için. He, bu tedris merkezi ne böyle matah mı be? Ne yiyeceklere korktu? Mən bilirəm. Orada müxalifət qərargahı qurmaq istəyirlər. Nə? Müxalifət? Ola bilməz. Onlar bir müxalifətçidirlər. Yox, Sabir müəllim. Elə yox. Deməli, tədris mərkəzdə ələ keçirik. Nə bilim, seminar, kreativ, nə bilim, nə adıyla inspektorları istilər yıxsınlar ora. Sizə qarşı qaldırsınlar. Yox, buna yol vermək olmaz. Sabir müəllim bu idarənin sütunudur. Əlbəttə, əlbəttə. Mən də onu deyirəm. Geçi, geçi. Olmaz. Yaxşı, yaxşı. Zilə qalxmayın. Hələ cavandır. Gələr, mən bunu başa salaram. Başa havalıdır. Bir de o eğer o tədris mərkəzi haqqında nəsə bir kooperativdir, kreativdir, nədir bir fikir varsa, komandar müəllimə tapşıraram, məsləhətləşərlər, bir şey hazırlayıb ortaya çıxararlar. Necə işdir? İşte de. O yeri hardadır belə? Bu necə işe düşür? Hardadır bunun yeri? Ay işte de. Öreğim çok rocayınca Teymur birden gözüme göründü. Bir dondurma bu istide aldın yakınlaştın mene. Bir dondurma bu istide alıp yakınlaştın mene. Yüreğim tup tup tup. Ay kız. Şşş. Nesri. Ben onu işte de bilmedim. Dur gel üzün yandır. Elle doğramak onlar rahat idi. Yakış yakış. Ay kız geldi. Üzümü gözümü el kestirim. Ay Ermat. Elə peki səndən o nə yanından qaldı sənə? Bir də şirə şəkərini heç azala bilmirsən. Bu nə da doldurmusan almaları bunun içində. Daha çəkməz, əlbəttə çəkməz. Mənə bax, axşam sənin başa salmışdım. Nə tez yadından çıxdı. Neysə bax, sənin başa salıram. Elə ki yadında qalsın. Hı. Meyvəni doğradın, çox yox, bir-bir. Tökürsən bunun içinə. Əlündəkini salırsan bura. Hə? Hı. Bir hə. Hı. Sonra babın bu ikinci knopkası var ha. Hı. Onu basırsan. Bak, bak, bak. Gördün? Gördün? Nə düşdü ki? Bak, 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 bak. İkincisini sonra attın, gördün? Gələ, boşlayanma, özün də çək. Gəl, gəl. Bak, attın, çək görüm. Mən görüm. Çək tərəfə. Ay, sağ ol. Nasıl, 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 nasıl
Şir. Bax elə ayma, bax elə. Bax şirəsinə. Armuddan da. Hə, bu nə yaxşı şeydir. Mən bu ilin inspeksiyalarını qaldırdım. Hamısının altında bir şey var. Faktlar təsdiq olundu, izahat aparıldı. Söz verildi ki, çatışmazlıqlar qısa müddəti aradan qaldırılacaq. Hə də, bəs necə olmalıydı ki? Axı bir dəfə, uzağı iki dəfə izahat apardı. Gördün ki, xeyri yoxdur. Vətəndaşların şikayətləri davam eləyir. Onda məsələni yönət səlahiyyətli orqanlara, qoy onlara gəlib... Cəmaatın önünü xalq deyirsiniz. Olmaz axı. Aydın müəllim, biz mərdimazarıq bəyəm. Başa düşmədim. Mərdimazarlığın bura nə dəxili var? Bu idarə nə üçündür? Müxtəlif sahələrə ictimai nəzarəti tətbiq eləmək üçün. Nəzarət təkcə başa salmaq deyil axı. Qüsurları, çatışmazlıqları üzə çıxardıb, aradan qaldırılmağını təmin eləmək lazımdır. Prokurorluq var, məhkəmə var. Özünüz baxın. Misal üçün, stimul məhdud məsuliyyətli cəmiyyəti. Bir ilə 4 inspeksiya. Yox, yox. Onu prokurorluğa vermək olar. Sabir müəllimin qohumunun şirkətidir. Yaxşı, bəs bu? Bərəkət kandidat. Bilirsiniz, oranın müdürü yaxşı oğlandı. Nə toy, nə nişan olursa olsun, əlimizdən tutur. Allah kömür olmuş. Sahil müəssisəsi. 5 inspeksiya. On qardaşının yaxşı istirahət mərkəzi var. Arada ora gedib gəlirik. Sağlıq olsun, sizi də apararıq. Hə, xan kişi müəllim? İnşallah, inşallah. Başkənd şəbəkəsi. 3 inspeksiya. Onların da stadionu var. Arada gedib futbol oynayırıq. Bir də bacısı universitetdə prorektor. Savalan şirkəti. 6 inspeksiya. Onun da qardaşının bankı var. Biz inspektorlar. Həmişə ora gedir, bizə ən aşağı faizlə kredit verir. Muğan İstehsalat Birliyi, 4 inspeksiya. Onların yaxşı, böyük klinikalarmış. Hansımız xəstələnirsə, gedirəyəm. Sabir müəllimin ürəyi ilə onların hesabına döyünür də. Mən böyrəyimi demirsən. Axırıncı da orada təmizlədilər də. Nə qədər daş çıxartdılar. Yaxşı, bəs bu? Gilavar kosmetika fabriki. Nədir? Bunlar da sizi tuşla, pomada ilə təmin eləyir, hə? Bu nə deməkdir? Nə kosmetika? Siz bizi nə hesab edirsiniz? Adi müəllim, bilirsiniz o kimindir? Kimin? Bilmirsiniz kimindir. Boynumun damarı tutdu. Nə oldu xan kişi müəllim? Boynumun damarı tutdu. Xan kişi müəllim, yaxşısınız? Yətər olacaq, mi? Siz nə danışırsınız? Belə işləmək olar. Onda belə çıxır ki, bu idarə ancaq sizin şəxsi mənafiyyəvizə xidmət edir. Ona söz demək olmaz, bunun xətrinə dəyər. Biz xalqa xidmət eləmək üçün buradayıq. Kimisə çatışmazlıqlarını göz yumbaq üçün yox. Ay, aydın müəllim. Niyə səbləşirsiniz axı? Həmişə belə olub da. Hanki müəllim, bundan sonra belə olmayacaq. Kim işləmək istəmirsə, ərizəsini yazıb çıxıb getsin.